Bugünkü videomuz internet üzerinden 6 en süratli pul kazanmağın yolları hakkında olacak. 1. Yatırım bazarlarında ticaret etmek. Marjinal ticaret investisiya etmenin en cezbedici üsullarından biridir. Az miqdarda pul ile daha büyük sermaye koymak ve daha çok pul kazanmak için əla yollardandır. Ancak bunun riskli bir üsul olduğunu bilmek lazımdır. Yatırım bazarlarında uğurlu olabilmek için bu işin necə olduğunu bilmeli ve yaxşı bir təcrübəyə sahip olmalısınız. Forex bazarı kısa zamanda pul kazanmak için en yaxşı metodlardan biridir. Həmçinin bu sahəni öyrənmək için pulsuz təlimlərə qatıla, təlim hesabları ile təcrübə toplayarak daha uğurlu olabilirsiniz. 2. Bacarıqlarınızı internet üzerinden satmaq. Günümüzdə iş imkanlarının bir çoxu internet üzerinden edilir. Əgər interneti yaxşı bir şekilde istifadə edə bilirsinizsə, pul kazanmağı da sanlaşacaq. Çünki herkesin yaxşı pis bir istedadı var və bacarıqlarınızı online olarak bazara çıxara bilirsiniz. Bir çox saytlarda istedadınızı dünyanın hər yerindən olan insanlara sata bilirsiniz. Logotipinizi, posterinizi və infografik dizaynlarınızı bu saytlara yükləyərək dərhal pul kazanmağa başlaya bilirsiniz. 3. Stok fotoğrafçılığı. Bu iş fikri belki de sizə bayağı gələ bilər. Ancaq burada bilmək lazım olan bir şey var. Fərqli və orijinal fotoşəkillərə hər zaman maraq var. Üstəlik, stok fotoğrafiyasının başlanğıc növdəsə tamamilə buna əsaslanır. Fotoşəkil çəkməyi bilirsinizsə, bir neçə fərqli yolla pul qazana bilərsiniz. Əgər fotoşəkil çəkmə mövzusunda məlumatınız yoxdursa, biraz təcrübə yığıb dərhal öyrənə bilərsiniz. 4. Satış ortaqlığı. Bu sahə hələ ki ölkəmizə çox tanınmasa da, dünyada bu üsuldan bir çox insanlar faydalanır. Bu biznes pul qazanmağın sürətli və zəmanətli yolu kimi qəbul edilir. Bu biznesdə ortaqlıq etdiyiniz şirkətlərin məhsullarını müxtəlif yollarla, sosial şəbəkələr, e-mail və s. satılmasına yardımcı olursunuz və sizin təşəbbüsünüz ilə satılan hər məhsul sizə qazanç gətirəcək. Bu iş sürətli və zəmanətli onlayn gəlir növlərindəndir. Düzgün strategiya qursanız, uğur sizinlə olacaqdır. 5. Freelance işlər tapmaq. Hamımız evdə və ya xoşbəxt olduğumuz yerdə işləməyi xəyal edirik. Freelance işlər də bizə bunu verən tək üsullardandır. Ümumiyyətlə, internet üzərindən tapa biləcəyiniz bu işlər sizə rahatlıqla yanaşı yaxşı gəlir də gətirə bilər. Yazıcılıqdan dizayna, kiçik sənətkarlıqdan təmir işlərinə qədər bir çox fərqli üsul ilə bacarıqlarınızı pula çevirin. Burada uğur qazanmaq və daha çox gəlir əldə etmək qabiliyyətinizdən asılı olacaqdır. 6. YouTube-dan pul qazanmaq. Bu mövzuda biraz qabiliyyətli və internet biliklərinə sahib olmaq lazımdır. Bir YouTube kanalı sizə yaxşı bir gəlir təmin edə bilər. Amma YouTube kanalınızı məşhur etmək və daha çox izlənmə sayı əldə etmək üçün maraqlı kontent hazırlamalı, yaradıcı videolar yerləşdirməlisiniz. Bu tərz videoların davamının gəlməsi üçün videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.